Dostlar, bazarda avtomobilin düzülüşlərinə heyranam. Bu bazarda bir dənə demək olar ki, bu sırada düzülüş çox gözəldir. Kim amma harda gəldi, necə gəldi, saxlayıb. Demək dostlar, ilk öncə hər kəsdən xahiş edirəm ki, videolarımı like eləsin, videolarımı bəyənsin. Kanalıma abunə olsun. İnşallah fevral ayından etibarən yaxınlaşıb qiymətlərinə çəkiliş olunacaq. Demək dostlar, mən bugün Badamdar maşın bazarındayım. Bazardan çəkilişlər edirəm və bazarda çox maşınlara yaxınlaşmışam, qiymətlər soruşmuşam. Hərə bir fərqli qiymətlərlə satış edir. Bugünkü belə deyək də məqsədim yenə də bazarda olan maşınları çəkib sizə təqdim eləməkdir. İstəyirəm ki, görəsiniz bazarda nə maşınlar var, neçədir, harama delidir. Yəni özünüz görəsiniz ki, bazarda satış üçün gələn maşınlar nədir. Demək dostlar, haradasa belə deyim də, 2 saatdir, haradasa 2 saat, 1-2 saat arasıdır ki, tam dəqiq deyək, bazarda gəzilən fərqli qiymətlər çoxdur. Və fərqli olaraq, hər bazar getdikcə dəyişik modellər olaraq bazarda yer alır. Toyota Priuslar, belə deyək, 2022-ci ilə baxanda, 2023-cü ildə Toyota Priuslar bazarda çoxluq təşkil edir. Nissan Tidalar çoxluq təşkil edir. Əvvəl Nissan Note gətirdilər. Bir ara çox Nissan Note-lar gəlməyə başladı. Amma satışı tam şəkildə getmədiyinə görə belə düşünürəm ki, Nissan Tidaları üstünlük verdilər. Bazarda Hyundai Santa Fe Sorento bu təfə daha çoxdur. Bir də Nissan X-Trail çoxdur. Nissan da dözümlü maşındır. Dostlar, bir dənə də şey deyim sizə. Yeni öyrənmişəm bunu. İstədim ki, sizə çatdırım. Çoxları Renault-ları bəyənmir. Renault-nu deyirlər ki, pisdir. Son neçə vaxt ərzində Renault ilə Nissan firması bir yerdə çalışırlar. Nissan Renault şirkəti ilə bir yerdə çalışıb avtomobil istehsal eləyirlər. Amma yenə də hərəsinin ayrı-ayrı avtosalonları və ayrı-ayrı servisləri var. Amma istehsal barəsində, zapcas barəsində və ya maşın istehsal eləyəndə bir yerdə çalışırlar, bir yerdə avtomobilin istehsalını eləyirlər. 2011-ci ilin Elantraların məndən soruşmuşdular ki, bazarda maraqlanan neçədir? 2011-ci ilin Elantraları dostlar 17.000-dən 18.5-a qədər var. 2012-13-cü illər 17.5-dən 18.5-dən belə bu ərələrdə satılır. İndi maşın var ki, dostlar, baxılır da. Çalışın Amerikanka maşını olanda onun VIN kodunu vurun, Carfax-ına baxın, görün bu maşının keçmişi, nə təqiq gəlib Azərbaycana, vuruq gəlib, sulu gəlib, suda batmış, udarla. Çalışın, bunlara üstünlük verin ki, sonra burada başlasın, problemlər yaranmasın. Keçən bazara baxanaq, bu bazar biraz da aktivliyi var. Bazarda çoxdur aktivlik, Amerikanka maşınları yenə çoxdur. Bazarda olan modelləri istəyirəm ki, belə deyək də çəkiliş eləyim, sizə göstərim. Siz də məmnun olasınız. Məndən çox maşınların çəkilməyini xahiş edirlər. Buradan o çəkilməyini xahiş edən dostlarıma, yoldaşlarıma xahiş edirəm ki, bütün videolarımı baxın, like eləyin. Baxış sayımı keçim inşallah bu həftə ərzində. Sizin baxış sayıma baxmağınıza ehtiyacım var. Bütün videolarımı belə deyək, like eləyin. Kim nəyə baxırsa xahiş edirəm ki, ona like eləsinlər. Mənə dəstək olsunlar. Çoxları deyir ki, dəstək oluruq, biraz abunəsi çoxalandan sonra nə bilim, filan şey, filan. Yox dostlar, inşallah belə deyək də bu YouTube-dan bir məvacib qazanandan sonra çalışacağım, belə deyək də qazandığım pulların bir qismindən də yardımlar eləyəcəm. Onlar da sizin dəstəyinizlə, sizin köməyinizlə, sizin dəstəyinizlə, köməyinizlə
yardımlar eləyəndə də çalışıram ki, icazəli çəkiliş edeyim. Sizlərə göstərim ki, baxın sizin əziyyətinizlə, sizin belə deyək də, sizin sayənizdə bu insanlara yardım edirəm. Bu yaxınlarda bir çəkiliş edirəm bazarda, bir kanalını izləyən yaxınlaşdı mənə belə. Deyir ki, qardaş, qiymətlər barəsində soruşmursan, düzsüz dostlar. Qiymətlər barəsində soruşmuram. Qiymətlər barəsində soruşmağım bir neçə vaxt sonra olacaq. Mən dediyim kimi çəkilişlərə dəstək olun, videolarıma dəstək olun, like edin, kommentariyalar yazın. Nə qədər suallar yazsaz, nə qədər şey yazsaz, mən onları inşallah fevral ayının birindən etibarən çəkilişlər edəcəm. Bərdə, Göyçay, Cənub zonasından da dəvət ediblər ki, burada da avtomobil bazarı var. Zəhmət olmasa gəlin buranı da çəkiliş edin. Yəqin ki, indi inşallah çəkilişlərim, abunələrim artandan sonra bunlara da çəkilişlərə gedəcəm. Dostlar, kanalda onu da deyim sizə, bilin, siz yaxınlaşırsınız mənə, məsəl üçün, bazarda və ya harada deyirsiniz ki, qardaş, gəl mənim maşınım çək və ya mən atqız edirəm ki, hər iki bazarı çəkiliş edirəm. Yəni, buna görə mənim kanalımdan çıxıb məndən incimək lazım deyil. İnşallah Allahın köməkliyi ilə eləyəcəm hamısını. Sadəcə olaraq biraz səbir lazımdır. Sağ olsunlar izləyicilərim. İzləyicilər demək olar ki, çoxları məni pazarda tanıyır, yaxınlaşır. Hə, dostlar, mən inşallah hər bir maşının incimək çəkiliş eləyəcəm. Bazarda da bir-bir yaxınlaşıb. Ayrı-ayrılıqda maşınlar çəkəcəm. Bundan sonra, yəni gün ərzində olan videolarımda da dostlar, belə deyək də, çəkilişlər eləyəcəm qiymətlər barəsində. Sadəcə olaraq bir neçə vaxt mənim abunə yığmağa və videolarımın baxışlarını əldə eləməyə ehtiyacım var. İnşallah dəstək olun, daha yaxşı maraqlı videolar çəkəcəm. Bir çoxlarında xanımlar xahiş edirlər ki, xanımlara istədikləri maşınları çəkib, onlar bazara gedə bilmirlər. İndi təbii vəziyyət istəmirlər ki, bazara getsinlər, yorulsunlar. Deyir, həftənin bazar günləri bir dənə vaxtımız var. O da öz işlərimiz, o şəxsi işlərimiz. Ona görə xahiş edirik sizdən maşın bazarında çəkilişlər eləyin. Belə deyək də, Elantra istəyirlər, Nissan T-Day istəyirlər. Qaşqay istəyirlər, çoxları var ki, Nissan Note istəyir, daha elə bir xanımlar var ki, qırmızı rəngdə kruzları deyil çəkin. Hamımızın xahişini, kommentariyalarını nəzərə almışam. Xahiş eləyirəm, siz də mənim bu fikrimi nəzərə alın. İnşallah, mən Allahın köməkliyinə çəkilişlər eləyəcəm ki, siz baxasınız, görəsiniz. Sadəcə olaraq vaxt, zaman lazımdır. Mən deyə başa düşürüm. Çox sağ olun ki, izləyirsiniz kanalımı. Yenə də çəkiş edirəm. Bazardan belə bir BMW birinci səfədə görürəm bazarda. Nə modelidir bu? Nə bilim, bilmədim. Qəşəm modeldir. Furqondur. 528 Kuzan furqonudur səfərəmrəmsə bu. Amma çox gözəl BMW-li. Hyundai Elantra. Hyundai Elantra qırmızı rəngdə. Qardaş qoysa, çəkiliş edirəm. Mən başımdan belə göstərirəm, deyirlər ki, hə, elə eləyirəm. Başımdan eləyək. Soruşum, görüm, neçədir. Qardaş, salam, xeyirli olsun. Ne, ilin nədir? Neçəyə? 28 min, 18 min. Amerikan qadı da, Allah xeyir versin. 18.500-2014. Qəşən maşındır. Qəşən deyir. Allah alanı da satanı da xeyir versin.
Yani Ravon sorsak görə necə. Ravon. Taksidə sürülən maşındır. Hiss olunur. Qardaş, qiymət nədir? 12,5. İli 17'dir. 18 alışdı, 17. 17. Neçə deyirsən? 12,5. Allah xeyri versin. 2017-ci ildir. 12,500-də deyirəm, deyir. Gerek də. Ondaysan ata. Böldü. Gel bir sprey çekeyim kardeşim var. Soruşum ya. Neyse ya? 19. 2011, 19 mene. Aslında kaçın sanat adı. Bir fotoğraf. Nasıl? 19. Bak. Aksakın neyse dedi? Ya. 19. Allah xeyir. 19 mene. 19 mene değil. 2011 19 mina Hyundai Sonata. Kardeş içeri telefonla açırdı. Ona göre de şey demedim. Chevrolet Aveo. Dedim Alman tarafı Mercedes'lerin çeşkaların kıymetlerini maraqlanın görün neyse deyirlər. Sevirəm de ben bu Alman tarafı. Sırf Mercedes'lerdi bakın. Dostlar. Boydan boya Mercedes yanıb. Mercedes çeşka iyi. Üzür istəyirəm. Havalar soyuqdur, xəstələnmişəm. 4 fara. Mercedes'in diskləri əvvəl topla belə gəlirdi. Azərbaycana. Geçen 4 faradır. Yəsi yoxdur. Kosmetoloji işi yok. Şimdi telefonla çekmiş edelim dostlar. Renk elə də elə deyək ki göstermeye dizeldir bu. Dostlarla çekeyim. Burada bir şey çeşkadı. Bu da var. Güzel bir kuda var. Çeşkalar. Herkese çeşka sevenler buyurup gelebilir. Adamlar mazarı, maşın mazarına. Çeşkadır, 4 faradır. Pazarda çoxluq təşkil edir. Gelip yaxınlaşır. Pazara baxa. Gidersiniz. Bir tek taş koyup, benim taşın üstüne çıkmak isteyip, yoksa ne meseledir bilmirəm. Geçende dört faradı. Metal dört faralarla tutum yani. En antralardı. Hava rengi en antralı. Salonuna da bakın. Salonun da kaşaktı. Şimdi kalır. Cemle soruşun. Neçə verirsiniz? 17 mi? İli? 2012. 12 mi? Allah bazar olsun. Kimin 12. ildi? 17 mi ne deyir? Çok yaxşı deyir aslında elan tıranı. Bir tane qabaq buferi vuruğu var. Çok. Astrada 65.000 fabrikdə normal fabrikdəsində. Qardaş sizin də OP neçə deyirsiz?
Neçə idi? 2006. 2006. 12.5-ə deyəsən. Hə, elə Allah xeyir versin. 12.5-də deyir, 2006-cı il modelidir. Gördüyünüz kimi. Revil otel də var. Kia Ceed də var. Hyundai Ayatuz. Qəşəng rənglər var. Çernör rəngidir. Qəşəng maşındır. Çernör rəngidir. Qəşəng maşındır. Sizin də mi? Sizin də. Yəsi yoxdur. Taksi bağlı evdim qardaşımdır. Prius, Prius, Can Prius. Jeep, Jeep, Jeep. Birinci səhvədə bazarda bu Jeep-dən görürəm. Nissan Altima. Honda Civic. Əmrə, sən dilindir? İlin qiymət? 2011-ci ilin kuruzudur, 14.000-ə deyir. Uşaqları bir az narahatçılıq edir çəkəndə. Azərbaycan baxsan ki, qaraş var, mən deyir, çəkmə. Hyundai Santa Fe. Ne geçen yeri bular Hyundai Santa Fe'ni. Viddi yeri bular ha. Koca salon diye özde. Şimdi neçedesiniz? 2010. 10? Manyo kaç? Neçeye? 24.000. 24.000 2010. Neçə motordur? Motor 2. 2. Allah xeyir versin. Qəşəng Santa Fe-dir. Adamın belə deyim, pul olar. Gələ pazardan qəşəng maşınlar ala gedə. Valla pul olsa qəşəng Santa Fe-dir. Çox xoşuma gəldi. Allah qismət yetirsin. Almaq lazımdır belə bir maşınlar. Raptor'da bir tane çekmiş edeyim. Soruşum. 2011'de 27.000'e değil. Geçen maşındı. Çok geçen sveci maşındı. 124.000'de değil probegi var. Damızda da hamısı. İdeal vəziyyətdə. Allah Allah'ını da satan da xeyrin versin. Gittik. Tane ne şey? Hyundai iXos 5. iXos 5 demiyorlar ki pazarda retki retki hallarda gördüğüm var. Vaxtlar var. Pol usuldu. Yəsi yoxdur. Yəsi yoxdur ki. Çəkim. Qəşəng maşındır. Koca salon. Panorama look. İdeal vəziyyətdədir. Çox qəşəng vəziyyətdədir. Bir də Prius-umuz var bazarda belə. Nissan Note. Dostlar bax, məndən soruşurlar restyle nədir? Nissan Note-un restyle bax budur. Görürsünüz aşağıda buferlər qoyulub. Buferin aşağısı yığılmada böyüdülüb. Böyürənlə də kantlara da görürsünüz belə bir plastmas qoyulub. Bu restyle deməkdir. İndi o Nissan Note gedib bir az iri köhnə Nissan Note çəkirəm. Görürsünüz, yanıb burada. Nissan Note. Nissan Note. Soruşum. Soruşum qardaşlar. Qardaş, neçənci ildir? Salam əleyküm.
12. Neçiyə? 12.500. Allah bədər versin. 2012-ci ildir. 12.500 deyir. Vay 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 vay. Çox baha deyir bunu. 12.000, 11.500 Sumqayıt bazarındadır. Çox baha deyir. Gedək bazarın bu arxa hissəsinə tərəf, görək bazarın bu arxa hissəsində nələr var. Sevirəm də mən bu adamlar maşın bazarını. Burada biraz brend maşınlar var. Sumqayıtda məsəl üçün brend maşınlar tək-tükdür. Orada 190-dır, 06-dır, 07-dir. Nə bilim, köhnə matrixlərdir, belə maşınlardır. Amma demək ki, burada yaxşı maşınlar var. Dostlar, bundan sonraki videolarımda mənə dəstək olun, videolarımı bəyənin, videolarımı like eləyin. İnşallah like eləyəndən sonra, inşallah belə deyək də kanalım irəliləyə gedəndən sonra inşallah qiymətlərlə birlikdə çəkilişlər edib və sizin istədiyiniz cür incələmələr eləyəcəm. Dostlar, bundan da maşın bazarıdır.